Salam əziz izləyicilər, xoş gördük sizləri. Bugün 9 iyun 2024-cü il Xaçmaz Mal Bazarından sizləri salamlayıram. Hörmətli izləyicilər, bu videomda sizlərə damazlıq heyvanlar haqqında məlumat verməyə çalışacağım. Hörmətli izləyicilər, bazara heyvan gətirmədən öz heyvanlarınızı video şəklində çəkərək mənim WhatsApp nömrəmə göndərə bilərsiniz. Sizdən videonu izləməyi və bəyənməyi xahiş edirəm. Allah hamının malına bərəkət versin. Kardeş Allah bazarı versin. Sağ ol. Neçinci qarındır bu? Birinci qarın. Birinci qarın. Balası? Dişi baladır, cins baladır. Dişi cins. Neçə aylıqdır? 20 günlüydü. 20 günlük. Neçə litre süt verir? 3 məməsindən 6 litre. Birinci qarındır. 3 məməsindən 6 litre. Allah bərəkət versin. Sağ ol. Neçə qoymuşsan qiymət? Qiyməti 2350 manat qoymuşam. 2350 manata. İstəyən olsa zəng edə bilər. Cavan maldır. Sakit mal. Əmcəkləndə problem yoxdur? Yox, hansı işləyir? İşləyir, oldu. 20 ilə doğadan 15. Qardaş bazar olsun. Sağ ol. Boğaz heyvan ha? Neçə günə bal alacaq? 15 günə. Neçinci balası olacaq? Birinci balası. Neçə deyirsən? 1350-yə. Bendirim yeri var? Bendirim yeri var? Qardaş bazar olsun. Sağ ol. İşi zəvan olsun. Sağ ol. Erkek balası dişi? Dişi bala. Neçə aylık bala? 15 günlük. 15 günlük balalıyıb. İnəyin də neçə yaşı var? İkinci qarın. İkinci qarın, cavan heyvandır. 10 litrdə süt verir. Səhər axşam 10 litr. Yemlə yoxsa yemsiz? Göyotla. Göyotla 10 litr süt verir. Allah bərəkət versin. Neçə qoymuşsan qardaş qiymət? 2800-ə deyir qardaş. Aşağı yerdə? Olar. Danışıqdan asıldı. Telefon nömrəsindəki var qardaşın. Şahdağlı oğlu Samir. Saxtarlı olsun. 200 avand olsun. 1300-ə deyirəm. 1300-ə. Yarıda dişi balası. Dişi balası ilə bir yerdə 1300-ə. 1300-ə. Neçə aylıqdır balası? Balası 1 aylıq. 1 aylıq. Neçə litr süt verir? Səhər axşama verir 5 litr. 5 litr. Kəsim vallahi atda qardaş kim istəsə gəlir. Neçinci balasıdır? 5-ci balasıdır. 5-ci balasıdır. Hansı kənddəsin bə? Şabran rayonu Ağalıq kəndi. Şabran rayonu Ağalıq kəndi. Bir qara var. Bəli. Qardaş Allah bazarı versin. Sağ ol. 5-ci balasıdır? 4-cü baladır. 4-cü bala. Neçə aylıqdır bala? 25 gün, 20 günlük. 25, 20 günlük. Neçə litr süt verir? 8 litr rahat sağılır. 8 litr rahat sağılır.
Allah bərəkət versin. Qardaş, neçə qoymuşsan qiymət? 24-də. 24-də. Aşağı yeri var? Hə, güzel aşağı. Kaçmaz? Quba. Quba, hə. Kardeş, Allah bazarımı versin. Allah razı olsun. İneğin neçinci balasıdır? İkinci balası. İkinci. Bəli. Erkek dişi? Dişi bala. Bəli. Dişi bala. Neçə aylıqdır? 6 günlük bala. 6 günlük bala. Neçə litr süt verir? 14 litr. Bir de cins süt gəl. 14 litr. Südə ağzı 6 litr sürdü. Yəqin səhər-səhər əmizdir gətirmişəm. Mənə bir dəzi var əmizdir. Hə, əmizdir. Hə? Deməli 14 litr sürdü. Səhər. Qardaş, neçə qoymuşsa qiymət? Balalı biraz sütə satılır. 2800-ə. Bir problemi izlədi var? Yox, heç bir şey yox. Rahat malıdır. Aşağı yeri var? Aşağı razılaşma olur. Hansı kətdəsən? Ağarəhmova. Ağarəhmova. Kaçmaz. Öz eyvanında. Qonşunun da özünü almışsın. İndi qardaş, kənd malıdır yəni. Gələn olsa sağıb 14 litr verəcəksən. Bəli. Gəl sağıb. Yəni yem verilməlidir də, yem şəraiti. Göyotla. Göyotla. Şüzalan olsun. Allah razı olsun. Gəl atamını çəksin sənin evinə. Qardaş, Allah bazarı versin. Neçinci balasıdır? Üçüncü. Üçüncü balası. Dişi bala. Hı. Neçə aylıqdır bala? Üç aylıq. Üç aylıq. Neçə litr süt verir? Altı litr. Altı litr səhər axşam süt verir. Neçə qoymuşsan qiymət? 1300. 1300. Aşağı yeri var? Aşağı yeri var. Hansı qatdasın? Aşağı zeyd. Aşağı zeyddən. Həmişə nə oldu mə? Sıfır deyim. Qardaş, bacar olsun. Üstü o tərəfə gidən maşın var. Balası erkək dişi. Dişi bala. Neçə aylıqdır? Aylıq. 4 aylıq. İnəyin neçə yaşı var? Neçinci balasıdır? 5-ci. Neçə litr süt verir? 10 litr. 10 litr. Qardaş, neçə qoymuşsan qiymət? 3000. Razılaşma yeri var? Olan. Telefon kaçmaz? Şu zaman olsun. Allah bazarı versin. Sağ ol. Neçinci balasıdır? Birinci balası. Birinci bala. Erkek bala. Neçə aylıqdır? 2 aylıq. 2 aylıq erkək bala. Neçə litr süt verir? 10 litr. 10 litr. Allah bərəkət versin. Daha neçəyə qoymuşsan? 2000-ə. 2000-ə.
Razılaşma yeri var mı? Telefon numarası koyardım. Eyvah lazım değil neydi? Şuna van da olsun. Onu da dindi. Bana da onu da. Onu da dindirim, onu da dindirim. Haa. Daha ya? Yol ver, yol ver. Bunun ayakkabılarında var, onun ayakkabılarında. Ben bağışmalı ya. Kardeş Allah pazarı versin. Sağ ol. Neçinci balasıdır? Üçüncü. Üçüncü bala. Erkek bala. Neçə aylıqdır? Mayın biri oldu. Mayın biri. 6 litre süt verir. Her mayda. 2 döşündən. 6 litre süt verir 2 döşündən. İkisi buza var. Neçə demişsən kardeş? 1800. 1800. Aşağı yeri var. Ola. Ola. Telef- Kaçmaz da. Kardeş pazar olsun. Sağ olun, sağ ol. Beşinci balasıdır. Beşinci bala. Beşinci bala. Neçə aylıq balası? Bir aylıq. Erkekli bala. Bir aylıq erkek bala. Neçə litre süt verir? 8 litre. Allah bereket versin. Kardeş neçə qoymuşsa qiymət? 18'ə. 1800'ə. Aşağı yeri var. Yol pulu keçerim. Yol pulu. Hansı kətdəsə qardaş? Paşaobada. Paşaobada, Xaçmaz. Qardaş pazar olsun. Neçinci balasıdır? Beşinci. Beşinci balası. Erkək bala. Erkək bala. 6 ayında boğazlı. Qiyməti 2200. 6 aylıq boğaz. Bəli, bəli. 14 litr. 14 litr təzə balalayanda süd verir. Bəli, təzə balalayanda süd verir. Sən nə danışırsan? İndi təxminən nə qədər verir süd? İndi bir dəqiqə 8-9 arası. 8-9. Hə, burada da yaxın düz. Qardaş, neçə qoymuşsan qiymət? 2200. 2200. Aşağı yeri var. Alan olsa 100 manat. Da sonu 2000. 100 manat. Hə, daha bazarın axırı deyənə verəm ha. Qardaş, hansı kənddəsən? Mən Şabran rayonu Xərfələr kəndi. Şabran rayonu Xərfələr kəndi. Gəlsin də.